الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله صلى الله عليه وسلم أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا ونفعنا بما علمتنا رب زدنا علما هنا 50 حديث وعن ابن عباس رضي الله عنهما قال قدم عيينة ابن حسن فنزل على ابن أخيه حر ابن قيس وكان من النفر الذين يدنيهم عمر رضي الله عنهم Abdullah ibn Abbas'dan gələn əsərdə Hur ibn Qays Ömər radiyallahu anhunun yanında oturan Ömər radiyallahu anhuya yaxın olan sahabələr məclisdə olan insanlardan idi. Və kənə qurra əshabə məclisi Ömər. Ömər radiyallahu anh məclisinin sahabələrinin Qur'anilərindən, yəni Qur'anı bilənlərdən idi. Və müşavaratihi, yəni məsələlərdə, dünyavi və axirət məsələlərində məşvərət edənlərdən idi. Yəni, Ömər radiyallahu anh yanında oturanlar, kuhulən, kənu, av, şəbbənən, yəni fərqi yoxdur da, orta yaşda olan insanlar, cavan və həmçinin yaşlı insanlar da olurdu. فقال عيينة لابن أخيه يا ابن أخي لك وجه عند هذا الأمير فاستأذن لي عليه. عيينة دير كي كما دير حر ابن قيس دير ده öz kardeşi oğluna deyir ki sen Ömer radıyallahu anh yanında hürmetin var vacib. Yani icaze al ki ondan mən də onun yanına daxil olum. Fəstədənə fəədinə ləhu Umar. Umar radiyallahu anh icazə alınır və o da icazə verir. Fələmmə dəxələ qalə hi. Yəni bu sadəcə ya İbnə Xattab. Bu əslində qınaq sözdür. Hi. Yəni inkarlı sözdür. Ey Xattabın oğlu. Fikir ver o insan möminlərin əmrinə necə müraciət edir. Cənnətdən müjdələnən yer üzərində yəni üçüncü kişidir. Yer üzərində üçüncü kişidir. Yəni Peyğəmbər s.ə.s. ümmətindən üçüncü kişidir. Abu Bəkir, Ömər. Birinci də Peyğəmbər s.ə.s. Fəvallahi mə tu'tinəl cəzil. Deyirsən bizə deyir cəzil vermirsən. Və lə təhkumu fīnə bil adil. Adalətlə də hüküm vermirsən. Yəni bizim məsələlə Yəni artıq vermirsən. Artıq vermirsən və bizə də hökmlər məsələlərində də ədalətli olmursan. Fəxadib Umar radiyallahu anhu həttə həmmə ən yuqiə bihi. Umar radiyallahu anhu qəzəblənir, hətta deyir ki, onu vurmaq istəyir və onu tutmaq istəyir. Yuqiə, yəni mənası bihi, onu tutmaq istəyir və hətta vurmaq istəyir. Fəqalə ləhu hur. Hür onun ətrafında oturan, Ömər radiyallahu anhunun ətrafında oturan qurralardan idi. Deyir ki, ya əmirəl müminin, ey möminlərin əmiri, İnnallaha ta'alə qalə li nəbiyyihi sallallahu aleyhi və səlləm, xudul əffə və əmur bil ürfi və ağrıd anil cahilin. Araf suresi 199. ayı. Yanında oturan hur deyir ki ona Allah Teala öz peyğəmbərinə bu ayəni nazil etmişdi, belə demişdi. Xudul af, indi o açıqlamaları gələcək. Sən bağışlanmağı götür, bağışlanmağı seç. Va'mur bil urfi, yaxşılığı əmr et. Wa a'rid anil cahilin. Cahillik, cahil insanlardan, cahillərdən üz döndür. Və inna hada minəl cahilin. Həmən ki,
Ömər radiyallahu anh'ın yanında oturan deyir ki, bu adam sana deyən adam cahillərdəndir. Vallahi mə cəvəzəhə Ümər hinə tələh. Ömər radiyallahu anh o ayəni işidəndə, o ayə onu oxunanda keçmədi. Yəni öz nəfsinə tabi olmadı. Allah Teala'nın nazil elədiyi ayənin üstündən keçmədi. Onu kənara qoymadı. Yəni onu əməlsiz qoymadı. Yəni əksinə əməl elədi. Və kənə vəqqafən ində kitabillahi ta'ala. Ümər radiyallahu anhu Allahın kitabında vəqqaf idi. Yəni dayanırdı. Hər bir ayəni, hər bir yəni Allahın sözünü yerinə yetirməyə, yəni çalışırdı. Onun üzərində dayanırdı. Vəqqaf o demək. Ona görə əsərlərdə gəlir ki, Ümər radiyallahu anh 10 ilə bəqərəni əzbərləyir. 10 ilə odakı içindəki olan hökmləri, əmirləri, hamısını bir-bir yerinə yetirir, həyata keçirir. Ona görə uzun çəkir. Məzələ müəllifu rəhiməhullah. Müəllif rəhiməhullah, yəni səbir barədə olan yəni hədisləri gətirir. Və qadmil qeyd, yəni İnsan qəzəblənəndə nifrətini boğmalıdır. Fəzəkərə hədəl hədis İadi İbn Abbas. Yəni, bu hədisi də zikir eləyir ki, bu əsərdə Abdullah İbn Abbasdan gələn. Ömər radiyallahu anhu müminlərin əmri olub, bu ümmətin üçüncü kişisi olub. Yəni, üçüncü Peyğəmbər sallallahu aleyhi ve sellem, sonra Abu Bəkir, sonra Ömər. Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra Abu Bəkir, sonra Ömər. Bunlar ikisi də xəlifə olurlar. Və kənə qad uştihira bil adli beynə rəiyyə. Artıq Ömər radiyallahu anhu ədaləti ilə məşhurlaşmışdı rəiyyə arasında. Rəiyyə yəni ona tabi olanlar. Və bit təvadi lil haq. Yəni haq üçün çox yəni aşağı könüllü insan kimi tanınmışdı. Yəni haq gəlirsə nə olur olsun boyun əyirdi. Hətta innəl mərətə rubbəmə tudəkkiruhu bil əyə fi kitabillah fəyəqifu indəhə. Hətta bir qadın Allahın hansısa bir ayəsini ona xatırladanda dayanardı. Və lə yətəcəvəzuhə onu keçməz idi. Fəqad qadimə aleyhi Üyeynə İbni Hüsn bu həmənki adamdır. Və kənə min kibər qovmiyi. O adam öz qövmünün başçılarından idi. Ona deyir ki, hey, ya İbni Xattab. Hədiyə kəlimatın istinkarın və tələvun. Yəni, mənası odur ki, bu əslində inkar bir sözdür, qınaq bir sözdür. Onu qınıyır ki, sən necə xəlifəsən, necə əmirsən, düzgün ədalətlə hökum vermirsən bu şəkildə. Sən deyir, bizə deyir, cəzil vermirsən, bizim aramızda da hökum vermirsən. Şeyx deyir ki, undur ilə hədər rəculu yətəkəlləm alə hədiyil xəlifətil məşğur bil ədil bi hədəl kələm. Bax, deyir, bu kişi kim haqqında danışır? Kimə qarşı danışır? Məşhur xəlifə, hansı ki, Peyğəmbər s.ə.v. cənnətdən müjdəliyib Ömər radiyallahu anh, hətta gəlir ki, Ömər radiyallahu anhu gələndə görür ki, qadın girir, elə bir ki, Peyğəmbər s.ə.v. yanında qadınlar olur, yəni yanında ətrafın Elə bir ki, onlar sakit dururlar. Sakit dururlar Ömər gəldiyinə görə. Ömər radiyallahu anh qəzəm deyir ki, Peyğəmbər s.ə.v. yanında siz sakit durmursunuz, məni görəndə mi, məni eşidəndə mi sakit durursunuz? Yəni qəzəblənir. Onda Peyğəmbər s.ə.v. deyir ki, hətta şeytan görsə ki, sən o yolundan gəlirsən, yolunu dəyişir. Hətta şeytan qorxurdu. Görür ki, bilsə ki, Ömər radiyallahu anhu bu yolla gəlir, yolunu dəyişirdi. Və həmçinin Quranda nə qədər ayə var ki, Ömər radiyallahu anhu istəyir, nazil olur ayə. Deyir ki, Allahım, mən istəyirəm ki, hicab nazil olsun. Hicab nazil olur. Allahım, mən istəyirəm ki, içki haram olsun, yaxşı şey deyil. İnsan içir, başı fırlanır, yıxılır. Haram Allah təala yəni haram eləyir. Həmçinin Bədir döyüşündə Peyğəmbər s.ə.v 70 nəfər müşrikləri yəni əsir tutanda məşvərət eləyir. Deyir ki, bunları nə qaraq?
Ömər, Əbu Bəkr radiyallahu anh deyir ki, sataq onların pullarını elə bil ki, onlardan götürən mənfəəti İslam'a xaçlayaq və Ömər radiyallahu anh deyir ki, yox, onları öldürək. Və Allah-u Teala ayı nazil edir ki, yəni Ömər radiyallahu anh sözünü təsdiqləyir. Alə kulli həl, Ömər radiyallahu anhu deyir ki, məndən sonra əgər Peyğəmbər olsaydı, Ömər radiyallahu anhu, o qədər ədalətli, o qədər haqqa, yəni yaxın olan, hətta onun adı Faruq idi. Yəni Faruqun mənası odur ki, haqqla batili ayıran. Bugünkü gün onu söyənlər baxsınlar ayələrə, hədislərə, gör bu necə insan olub, necə adam olub. Bu ədalətlə tanınmış bir insan. Ma annə Umar kəmə qalə İbn Abbad radiyallahu kənə cüləsə ul qurra. Abdullah İbn Abbas deyir ki, onun ətrafında oturanlar qurra, yəni Qur'anı əzbəlləyənlər olmuşdur. Min əshabi Rasulullah sallallahu əleyhi və səlləm hum cüləsəuhu. Yəni o sahabələr idi, Peyğəmbərin sahabələri idi, onlar yəni onun ətrafında oturmuşdur. Səvan kənə şüyuxan əv kuhulən əv şəbəbən. Yəni fərqi yoxdur, orta yaş, cavan uşaqlar və həmçinin yaşlılar. Yüşaviruhum və yudiniyim. Yəni onunla müşavirə edirdilər. Ömər radiyallahu onunla onlarla müşavirə edirdi və onlara yaxın olurdu. Yudniyim. Yəni hakim, yəni hakim idi, yaxınlaşdırırdı onları özünə, məşvərət edirdilər. Və həqiqətən yəmbəğ likulli əmirin əv xəlifətən yəkuna cüləsə o salihim. Yəni lazım gəlir ki, hər bir əmir sahibi, hər bir xəlifə ətrafı salih insanlar olsun. Ləannəhu in quyyidə ləhu cüləsə o qeyri salihim. Əgər o əmirin ətrafında yaxşı insanlar olmazsa, salih insanlar olmazsa, hələkə və əhləkəl ümmə. O insan özü də həlak olar və ümməti də həlak edər. Və in yəstərəllahi ləhu cüləsə salihin nəfə Allah bihil ümmə. Allah təala o insana ətrafını, yəni salih insanlar eləsə, şək yoxdur ki, Allah təala onun əli ilə ümməti xeyir verər. Fəl-vacib alə vəliyil əmir ən yaxtarə min cüləsə əhlil ilim və imən. Ona görə əmir sahibinə vacib olur ki, ətrafı ilim əhli və iman əhli olsun. Və kənə sahabədur radiyallahu anhum qurra. Sahabələr qurra idilər, həm də ilim əhli idilər. Haradan çıxarılır? Başqa əsərlərdən, hədislərdən çıxarılır. Hədis, əsərdə gəlir ki, olar qurra, yəni Qur'anı yaxşı bilənləri. لأنهم يتجاوزون عشر آيات حتى يتعلموها وما فيها من العلم والعمل. Çünki necə ki Abdullah ibn Mesud deyir ki, radiyallahu anh, biz 10 ayə öyrənərdik, onu keçməzdik. Yəni o birisi ayələrə keçməzdik, hətta onu əzbərləyib, başa düşüb, dərk eləyib əməl etmədik. Deməli onlar Qur'anı necə əzbərləyiblər? Həm başa düşüblər, həm əzbərləyiblər, həm dərk eləyiblər, həm əməl eləyib. 4 dənə şey. Ona görə əhli sünnə vəl cəmaat, hətta bəzi alimlər deyirlər ki, düz uşaqlara bu aid deyil. Artıq sən özünü tanıyandan sonra, mükəlləf həddinə çatandan sonra Qur'anı təfsirsiz əzbərləməğin, Qur'anı başa düşməyərək əzbərləməğin özü bir bidətdir. Çünki sələflər bidət nədir? Sələflər etmədiyi bir əməli edibsən. Qur'anı başa düşmədən, dərk eləmədən, əməl eləmədən əzbərləmək nədir? Bidətdir. Ləmmə qalə rəculun hədə kəlamli Umar liənnəkə lə tuqdinəl cəz və lə təxkun fina vilə qadibə. Yəni bu sözü o kişi deyəndən sonra ki, sən hüküm vermirsən düzgün, bizə çoxlu vermirsən, Ömər radiyalan qəzəblənir. Həttə kədən yəğummə bihi əy yadribəhu. Yəni onu vurmaq istəyir, əv yabdışə bihi. Və yaxud da ki, onu tutmaq istəyir. Bataşa tutmaqdır. Və ləkin İbn Əxi Üyeynə İbn Hüzər İbn Qeys qalə ləhu. Yəni onun qardaşı oğlu Hur İbn Qeys deyir ki, ey möminlərin əmri, Peyğəmbər sallallahu aleyhi və sələmə Allah tələ bu ayəni nazil eləmişdir. Burada indi o açıqlayır ki, və qafa ində Umar və ləm yətəcavəz hə liənnəhu kənə və qafən ində kitabilləy radiyallahu anhu və ardahu. O heç vaxtı Allahın kitabı nazil olanda, ayə ona deyiləndə onu yəni cavabsız qoymaz idi. Mənası budur. Əməl eləyər. Yəni o cahil də onun başını bıraq, Ömər radiyallahu anhu da onu vurmaq istəyəndə dala çəkilir.
Əslində o əmir idi. Yəni ölkə başçısı idi. Vursa da ona qınaq yox idi. Amma vurmadı, çünki Allah Teala'nın bu ayəsi onun qulağına gəldi və əməl elədi. Hər bir müsəlman da bu şəkildə olmalı. Ona deyiləndə ki, o səhv eləyəndə, ona deyiləndə ki, Allahın bu ayəsi ona eşitdiriləndə tez tabi olmalıdır. Vaqafa və mə daraba rəculu və mə bataşa bihi. Ona vurmadı və onu tutmadı. Li'əcilil əyə əlləti tuliyyət aleyhi. O ayəyə görə, o ayə ona nazil oxunmuşdur. Vandur ilə ədəbi sahaba radiyallahu anhum ində kitab illə la yətəcəvəzuhə yətəcəvəzunəhu idə qilə ləhum ədəl qovl qovlullahu və qafu məhmə kənə. Gör sahabələrin ədəbi. Onlar Allah-u Teala'nın kitabında necə olublar, necə yanaşıblar. Onlara deyiləndə ki, bu Allah'ın sözüdür, sanki onların ayaqlarına vurub otuzdururdular. Yəni, o qədər əmələ can atan insanlar olublar. Xudil əf ayəni açıqlayır. Nə deməkdir? Xud mə əfə minən nəs və mə təyəssər. Yəni, insanlara keçdiyi şeylər, yəni insanların səhvlərini keç, üstünü ört, yəni sağa zülm olunan şeylərin üstünü ört, onları bağışda və mə təyəssər nə qədər asanlaşdırılıbsa. Və lə tətlub haqqəkə kulləhu. Öz haqqını hamısıyla, tamamıyla tələb eləmə. Bəzi qardaşlar var, görsən ki, deyir ki, mən haqqımı ona bağışlamaram, haqqımı tələb eləyirəm, hətta incə məsələlər olsun, hətta o son məsələyə kimi. Deyir ki, لِأَنَّهُ لَا يَحْسُلُ لَكَ فَقُدْ مِنْهُمْ مَا عَفَى وَسَهُلَ. Yəni, çünki, لِأَنَّهُ لَا يَحْسُلُ لَكَ. Sənə hasıl olmayacaq, yəni onlardan yəni götür, məəfə və səhulə, yəni bağışla və nə rahat olursan. Vəmur bil urfi, yəni ona şəriət baxımından nə tələb olunursa ona əmir elə və insanların da urfu tərəfindən nə əmr olunursa onu bir var şəriətin buyurduğu şeylər, bir də var insanlar arasında məşhur olan şeylər. Elə şeylər var şəriətdə yoxdur, amma insanlar arasında urfdur. O urfu da insanlara bildirməlisən. Məsələn, o vaxtı, məsələn, deyək ki, o vaxtı hətta ayaq üstə yeriyərək yemək yiyən insandan elm götürmürdülər, hədis götürmürdülər. O vaxtı insanlar arasında urf, yəni tanınmış şey o idi ki, insan, yəni bir adam ayaq üstə çörək yiyirsə gedə-gedə, onu həqiqətən də yəni insanlar arasında yəni yaxşı baxmırdı. Urfdur. Yəni, insanlar bunu bu şəkildə qabul edir. Ona görə insanlar arasında nə tanınıbsa, nə insanlar arasında nə pisdirsə, nə yaxşıdırsa, onu əmr eləməlisə, ondan çəkindirməlisə. Və lə təmur bi münkar və həmçinin deyir ki, sən pis şeyi əmr eləmə və lə bi qeyri urf və həmçində urfda olmayan şeyi də demə. Bəzən bizim urfda o şey yoxdur, amma onu demə. Çünki ya o insanlar üçün fitnə olacaq, sənin üçün də təhlükə olacaq. Urfda olmayan şeyi demə. Bu da üç qismə bölünür. Munkarun yəcibun nəhyu anhu. Pis bir əməldir, mütləq insanları ondan çəkindirməlisən. İkincisi və urfun yu'maru bi. İkinci odur ki, urfdur, insanlar arasında urfdur, onu sən deməlisən. Və mə leysə və yaxud da insanlar arasında və yaxud da şəriət qoyduğu əmirlər. Və mə leysə bihədə və lə bihədə fə innəhu yəskutu anu. Əgər bundan deyilsə və yaxud da bundan deyilsə, münkər əməl deyil, yaxşı əmir deyil, onda ikisinin arasındadırsa demirsən, sakit durursan. Yəni bu da ولكن على سبيل النصيحة ينبغي الإنسان أن لا يقول إلا قولا فيه خير. Amma ümumən nəsihət baxımından, nəsihət yolundan odur ki, müsəlmana vacib olur ki, ancaq xeyir danışsın. Ancaq danışdığı şeylər xeyir olsun. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən kənə yu'minu billahi vəl-yevmil axir, fəlyəqul xeyran əv liyəsmut." Kim Allah'a və axirət gününə inanırsa,
ya xeyir danışsın, ya da sussun. Və çox hədislərdə, çox ayələrdə gəlir ki, belə əməllərdən qabaqda, kim Allaha iman gətiribsə, axirət gününə inanırsın. Niyə bu iki dənə şeyi? Əslində, imanın rükunları var da, imanın rükunları altıdır. Niyə bu ikisini zikir edir? Birinci növbədə sən əgər Allah-u Teala iman gətiribsənsə, yəni bu günahlardan çəkin və yaxud da ki, bu əməlləri yerinə yetir. Yəni sən niyə görə iman gətiribsən yaxşı? Yəni əgər Allah-u Teala'nın əmrlərini yerinə yetirmirsənsə, günahlardan, haramlardan çəkinmirsən, niyə görə iman gətiribsən? Ona görə Allah-u Teala xatırladır ki, kim Allaha iman gətiribsə. İkinci, kim ahirət gününə inanırsa. Yəni o deməkdir ki, sən nə eləsən, qiyamət günü hesab olacaq. Hətta bu ayə nazil olanda, hansısa fəmən yəni, ayələr çoxdur o barədə. Fəmən yəməl mitqələ zərrətən xeyrən yara. Və mən yəməl mitqələ zərrətən xeyrən yara. Kim zərrə qədə şər. Zərrə ərəb dilində gözlə görünən bir şeydir, amma ən xırda bir şeydir. Hətta insan o zərrə qədər bir günah eləyərsə, şər eləyərsə onu görəcək yəni. Ona görə axirət gününü Allah Teala xatırladır ki, sən danış, amma qiyamət günü o danışıqlar sənin əleyhinə olmasın. Sənin xeyrinə olsun. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisində var ki, insanların ən çoxu cəhənnəmə girmələrin ən çoxusu, yəni insanların çoxusu hansı səbəblərlə cəhənnəmə girəcəklər? İki şey ən çoxusu. Dil, bir də övrat yeri. Dil, bir də övrat yeri. Ona görə Peyğəmbər səsib səyədisi var ki, və mən samətə necə, kim susarsa nicət tapar. Əgər danışmaq gümüşdürsə, susmaq qızıldır. Yəni belə, ona görə insan danışmağı azaldırsa, ona görə Peyğəmbər səsəm sifətlərindən dolu samt, yəni uzun müddət susardı. Çox danışan adam çox xata eləyir. Necə ki, Ömər radiyallahu anh məşhur sözü var ki, وَمَنْ كَتُرَ كَلَامُهُ كَتُرَ غَلَطُهُ Kimdir çox danışarsa qalatı, yəni səhvi çoxalar. وَمَنْ كَتُرَ غَلَطُهُ قَلَّ وَرَعُهُ O insanın deyir ki, qəllə varaühü. Onun deyir ki, varası azalar. Varası odur ki, Allah qorxusu. Allah qorxusunun daha şiddəti. Yəni, hətta ahirətdə fayda olmayan şeyləri tərk eləmək. Və mən qəllə varaühü, qəllə həyəühü. Kimin deyir, həyası azalarsa, varası azalarsa, həyası da azalar. Və mən həllə, və mən qəllə həyəühü, Mətə qalbuhu. Əgər deyə həyası azalarsa, qəlbi ölər. Gözlər, hamısı dilə bağlıdır. Yəni, dil barədə çoxdur, ona görə də. Və ərid ənil cəhilin, cahillərdən üz döndər. Və ləmənə ənə mən cəhilə aleykə və tətavələ aleykə fə ərad anhu lə siyəmə izə kənə iəraduqə leysə zullən və xunuə. Deyir ki, o cahillər, o cahil insanlardan üz döndər ki, hansı ki o cahillik sənə qarşı həddə aşan cahillıqdır. Bir var insan onu şeyə gətirəcək. Bir var insan həqiqətən bu şeyi bilmir, cahildir. Bir də var bilir, inatkardır. Özünü cahilliyi, yəni formasına qoyub, sırasına salıb. Deyir, onlardan üz döndər. Xüsusən də deyir ki, sənin onlardan üz döndərməğin zəlillik və xunu nə idi? Yəni təslim olmaq. Yəni təslim olmaq deyilsə, zəlillik deyilsə, şək yoxdur ki, o da yəni qınanılmış bir sifət deyil. Ömər radiyallahu anhu şək yoxdur ki, ondan üz döndərdi zəlilliyə görə yox, ondan qorxaraq yox, onun sözlərinə təslim olaraq yox. O sadəfə və qadurun alə ən yabdışə bir rəculi əllədi təkəlləm. O danışan kişini tam şəkildə götürməğa, ona əzab verməğa, yəni ona cəza verməğa qadir idi. Çünki möminlərin əmri idi, ölkənin başçısı idi. Cahillik ümumən
iki mənaya gəlir. Cahillik deyəndə iki mənaya. Əhəduhuma adamul ilmi bir şey. Birincisi odur ki, bir şeyi bir elm olmamağı. Yəni bir şeyi bilməməyi bu cahillik sayılır. İnsan bir şeyi bilmirsə bu cahillikdir. İkincisi odur ki, səfihlik. Bilir amma səfih özünü səfihliyə ağılsızlıq. Yəni bilir ki, bu şey olmaz eləməyə. Amma özünü qoyubdu səfihliyə, yəni ki, ağılsızlığa, inadkarlığa, yəni həddi aşır. Qabağındakı həddi aşır. Yəni necə ki, şair demişdi ki, "Ələ lə yəcəhələn əhədun əleynə fənəcələ fəvqə cəhlin cəhilinə." Mənası odur ki, şeirin, əgər səfi insanlar, yəni səfi bir insan bizə qarşı həddi aşarsa, yəni böyüklük göstərərsə, cahillik eləyərsə bilə-bilə, biz də ona qarşı cahillik eləyəriksa, fənəkunu əşəddə min, ondan daha pis olarıq. Ona görə cahillə cahillik eləmək, əksinə sən onu öz yerinə, onun yerinə qoymuş olursan, əksinə özünü də ondan aşağı tutmuş olursan. Sən də onun kimi cahil olursun. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm "Lə təxun mən xanək, sənə xəyanət eləyənə xəyanət eləmə." Sonra gəlir ki, "İmməl ədəbul İslam. Lakin hədə şeirun." Bu, yəni şeirdir əslən. Amma biz Quran və sünnəyə baxırıq. "Əmməl ədəbul İslam, İslam ədəbi odur ki, fə innəllah təala yəqul: "Və lə təstəvil hasənatu vələ seyyə." Heç vaxtı yaxşı ilə pis eyni ola bilməz. İtfə billəti hiyə əhsən. Yəni, sən o pisliyi ən gözəl şəkildə dəf elə. Sən pislik eləyirsə, əksinə oradan yaxşılıq elə. Feyləllədi beynəkə və beynəhu. Fikir ver, səninlə, sənin düşmənin arasında olan bir şey, ədəb, o düşmənçılıq, kəənnəhu valiyun həmim. Sanki deyir, dost və yaxın olacaq. Çünki burada şeyx gətirəcək ki, Subhanallah, insanun beynəkə və beynu ədavatun əsə iləyik. Yəni, səninlə və başqanın arasında bir düşmənçilik varsa, pislik eləyir. Birinci növbədə sən onu yaxşılıqla dəf eləsən, şək yoxdur ki, sana savab gəlir. Savab qazanırsan, əcir qazanırsan. İkinci növbədə də qaribun sadiq, yəni yaxın və dostun olur. İğayəti məyəkun minə sadaqatı vəlqul. Daha yaxın olur. Sanki elə bir ki, sənin keçmiş dostundan da daha yaxın olur. Pisliği əgər yaxşılıqla qarşılasan. Çünki nəyə görə? Çünki qəlblər Allah-u Teala'nın əlinin altında. Yəni Allah-u Teala onu "Mə min qalbin min qulubi bəni Ədəm illə beynə usbi'ini min asabi'in rəhmən." Yəni, Adəm oğlunun qəbləri Allah-u Teala'nın qəbləri, yəni barmaqları arasındadır. Rahmanın barmaqlarının iki barmağı arasındadır. Yusarrifu keyfə yaşa, onu istədiyi şəkildə fırlayır, istədiyi şəkildə çömür. Bu hədisdir, sadəcə şey gətirib, amma hədisdir, səhiyyə hədis var bu var. Başqa rəvayətə gəlir ki, inşa əqaməhu və inşa əzəqəhu. Allah-u Teala istəsə onu, o qəlbi hidayət üzərində saxlayar, istəsə onu azdırar. Ona görə Peyğəmbər səsəmin yoldaşı deyir ki, yəni qəblər də çövrülürmü? Peyğəmbər səsəm bu hədisi gətirir, deyir ki, bəl, Allah tələ istəsə onu dində sabit eləyər, istəsə azdırar. Düzdür, azdırmaq Allahdan deyil, əslində insandandır. O insan onu istəmirsə, o dini istəmirsə, Allah tələ azdırır. Fələn məzəğu, əzəq Allah qulubəhu. O zaman ki, onlar azmaq istədilər, Allah tələ onları azdırdı. Bu ayə Ömər radiyallahu anhuya oxunanda özünü saxlayır. Fəyənbəği lənə idə həsələt müslə hədil umur. Bizə də vacib olur ki, şeyxdir, belə məsələlər baş verərsə, biz yaşayırıq səlbəttə baş verməlidir. Kəl qadab və qeyd, qəzəb və qeyd, qeyd daha şiddətdir. Qəzəbdən daha şiddət. Necə ki, o hədis necə idi? Mən kəzama qeydan və huvə qadirun alə ən yunfidəhu. Necə ki, hədis keçdi. Bir insan öz qəzəbini boğur və o qəzəbi, kimsə hissləndirib onu, qəzəbləndirib, boğur və intiqam almır, amma qadirdir. Allah-u Teala bütün məxluqatların başında onu çağıracaq,
və deyəcək ki, qadın cənnətlərini də, cənnətdə olan qadınları da deyəcək ki, istədiyini seç. İstədiyin qadını seç. O, qəzəbli olduğu halda, qadın olduğu halda, qəzəbli daha şiddət, çünki qeyz gəlir, qadın gəlir. Qeyz qəzəbli, qadın boğmaqdır. Fəyən bəğilənə qeyzi boğmaq lazımdır. Əgər qəzəbləndiqsa, ən nətəzəkkərə kitabəllah və sünnəti Rasulilləyi sallallahu aleyhi və səlləm. Biz də deyik ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin və Allahın kitabını xatırlamalı. Min əcli ən nasirə alə hədi ələ hədiyihimə. O iki dənə yolun üzərində gedək. Yəni, Quran və sünnə. Həttə lə nadillə fə in mən təməssəkə bi hədillə fə innallah yəqul. Hətta biz onu azmayaq. Əgər biz Allahın yolundan, Allahın hidayətindən möhkəm yapışsaq, təməssək ərəb dilində bir vaxuz götür və təməssək ki, möhkəm yapışsaq, Allah Teala necə ki buyurur, fəmən ittəbəl hüdəyə, kim o doğru yola tabi olarsa, Qur'ana, Allaha, fələ yədillü vələ yəşqə, o insan azmaz və bədbəq olmaz. Azmaz, necə ki, Abdullah ibn Abbas deyir ki, bu dünyada azmaz, vələ yəşqə, ahirətdə də bədbəq olmaz. Sonra gəl 51-ci hədis, inşallah onu görürüz.